Bilmirsən kimləri aparır? Pervanədir deyəsən, Aliyadır. Orada Aliya Balaca Aliya böyük. Cavid Ramazanova zəngi çatmırdı. Fərid. Fəriddir, Samirdir. Yəni o sadəcə mövzuləndi, bir sərək verə bilmədi. Bəli, iş bitdi yəni. Sadəcə uşaqları apardılar. Yəqin baş polis idarəsində. Baş polis idarəsində apardılar. Xədicə, bir neçə sual verəcək. Danışmaq istəyirsiniz. Yəni bizim ondan artıq əməkdaşımız var. Mən bilirəm ki, həmin vaxtı içəridə olub Şahnaz bəylər qızı, Pərvanə bizim prodüserimiz, Cavid Ramazanov olub, Müşfiq olub, texniki heyət olub. Yəni adamlar sadəcə işlərini görürlər və işlərini peşəkarlıqla görürlər. Onların həbsə düşməsi də, saxlanılması da, nə bilim, bizim ofisdə axtarış aparılması da bunlar hamısı qeyri-qanuni addımlardır. Mən indi axtarış əməliyyat tədbirinin, bu axtarışın nəticələrini əks etdirən protokolu əldə etməyə çalışacağam. İndi vəkillərlə əlaqə saxlayıram, görürüm. Amma əsas məsələ əlbəttə ki, əməkdaşlarımızın salamatlığıdır ki, orada olsunlar. Yəni, o yazılar tamamilə, yəni yazılar tamamilə iftiradan ibarətdir. Yəni, çox absurd şeylər danışırlar. Mən, misal üçün, son 6 aydır sadəcə sağlamlığımla məşğulam və toplum dəvənin dişinə də belə o təqribən yarı gücümlə müdaxilə eləyə bilirəm. Və mən sadəcə sağlamlığım imkan vermək, daha ciddi müdaxilə eləmək. Və hətta və orada yazırdılar ki, mən bu 18 təşkilatı idarə edirəm. Elə mənə çox gülməli gəlirdi də o söhbətlər. Çünki yəni sadəcə hətta fiziki vəziyyətim ona imkan vermirdi ki, mən hansısa ciddi bir işlə məşğul olurum. İndi bu vəziyyətdə indi mən bizim əməkdaşlarımızın da sağlamlıq sorunları var. İndi onlar stres altında və s. Yəni Azərbaycanda yaşamaq və işləmək onsuz da çətindir, üstəlik də bu boyda repressiya dalğasının üstüzə qalanda. Mən indi əməkdaşlarımızın vəziyyəti ilə maraqlanmalıyam. Çox sağ olun, təşəkkür. Xəcə xanım, nə baş verdi ümumiyyətlə? Nə proseslər baş verir və bugün niyə toplumun ofisində axtarış aparılır? Doğrusu, bizim ağla batan izahımız yoxdur. Olan izah bundan ibarətdir ki, ölkədəki bütün media qurumlarını sadəcə ləğv etmək istəyirlər ki, ölkədə heç bir media qurumu qalmasın, heç kim tənqidi fikir səsləndirməsin, tənqidi fikirlərin səslənməsi üçün heç bir platforma olmasın. Yəni, bu da həmin hadisələrin bir ki, növbəti mərhələsidir. O hadisələr silsiləsində növbəti bir addımdır. Toplum TV cinayət işi üçün heç bir hüquqi əsas verməyib. Yəni ki, heç bir bizim heç bir cinayətdə iştirakımız və yaxud da ki, hər hansı bir qeyri-qanuni addımımız olmayıb. Ona görə də bu baş verənlərin heç bir hüquqi izahı yoxdur. Biz sadəcə ölkədəki repressiya dalğasının növbəti bir addımıdır. Yəni, biz, mən bayaqdan aydınlaşdırmağa çalışıram ki, əsas nədir bu üçün və deyirlər ki, növbəti cinayət işi açılacaq və Eşad Hacıyev zəng elədim. O dedi ki, bir neçə yerdə əməliyyat axtarış tədbiri keçirilib. Bunu TV-nin ofisi buradır. Mən təəssüf ki, xəstə idim, evdə idim və hadisələr baş verəndə iştirak edə bilməmişəm. İndi əməkdaşlarımızın taleyi ilə maraqlanıram ki, görüm hara aparıblar. Nə göstərir sizə, nədir deyir? Dedi ki, heç bir təfərrüatım yoxdur, heç bir məlumat verə bilmirəm. Yəni, məlumat ala bilmirik, məsələ də bundadır. Nə səbəb mən axtarışçılığa yalan demədim? Axtarış vaxtı mən ofisdə olmamışam ki, o sənədlərə baxım ki, hansı əsasından aparılır axtarış. İndi sadəcə nəticələrinin yəni nə olduğunu aydınlaşdırmağa çalışıram. Kimdən sağlıq bura bilmişsiniz əməkdaşlar? Ofisdə, həmin vaxt ofisdə olan əməkdaşların heç birinin telefonuna zəng çəkmir. Həbs eləyiblər də, Toplum TV-nin üzvlərinin bir hissəsini həbs eləyiblər.
Mən özüm də xəstanayam. Mən prezidentimə müraciət edirəm, vilayət Eyvazova müraciət edirəm ki, onlardan xahiş edirəm ki, Fərid xəstədir. Fərid əməliyyat olub. İki dəfə bu yaxınlarda, iki dəfə dalbadal əməliyyat olub. Ona havasızlıq olmaz da, ağciyərdə hava çatmırdı o. Əməliyyat olubdur. Xahişim odur ki, mənim vilayət Eyvazovda. Onda prezidentimizdən müraciət edirəm ki, Fəridi azadlığa buraxsınlar. Onun sağlamlığı əl vermir. Çünki xəstədir bu uşaq. Bu içəridə qalsa Allah uzaq eləsin, vərəmə də yoluxa bilər. Çünki mənim uşağımın vəziyyəti ağırdır. Tikişlər hələ içəridədir, o dəmirlər içəridədir. Nəyə görə tutublar sizcə baxdığınızı? Vallahi bilmirəm. Elə eşitdim ki, yəni Fərid cinayətkar deyil, bir şey deyil. Artıq əski bir işi yoxdur Fəridin. Belə də, belə. Xanım. Evindən deyilir ki, 3000 avro. 7 nəfər çıxıb. Əgər bunun evdən 3100 avro tapılırsa, bəs mən dövlətin mənə verdiyi 60 manat çörək pulun mən hər ay Fəridin özünə verirəm. Uşaq çətinlik çəkir, əziyyət çəkir. İşi ilə əlaqəli o kvartinant qalırdı. Yolla propkaya görə, gedib gəlməyə görə o da şəhərdə qalırdı, bizdən ayrı qalırdı. Biraz əsəblər uşağın nətər deyim, körlanır, nətər nəvəm yanımda qalırdı, onun uşağın səsini götürmür. Belə əsəblərin də narahatdır da uşağın. Ona görə elə bir sakitçilik istəyirdi, o özü adilini qalırdı. Dediniz ki, 60 manat göndərdim. Hə, 60 manat mən ona, hər dəfə aldığım pensiyadan mən ona yollayıram. Mən o uşağın, yəni ki, Fəridin əgər evdən pul çıxıbsa, mənim gedin evimizi çəkin, uçuq tökülür, dolanışımıza baxın, vəziyyətimizə baxın. Mənim evimdə hal-hazırda nə kombi sistemi var, nə evimin remontu var. Yəni, Fərid elə özü oxuyandan, tələbə olandan özü özünü ancaq idarə edib. Atası da müəllim işləyir, maaşı az olub, o uşaqları təmin eləyə bilməyib. Uşaq yəni qalıb öz umuduna. Xanım, bunun... at soyadınızı deyin, zəhmət olmaz. Ha? At soyadı deyin. Mən İsmailova Məlahət Kərəm qızı, İsmailov Fəridin anasıyam. Mən Fəridin anasıyam. Mən Fəridin anasıyam. Nə axtarırdılar, nə tapıblardır mağarası. Niyə bu axtarışı keçiriblər, hansı əsasla gəliblər, heç bir məlumat verilmir. Yəni, ölkədə aparılan siyasi işlərin, siyasi həbslərin hamısı kimi bu da tamamilə prosedur pozuntuları, qanun pozuntuları ilə müşayiət olunur. Bircə onu bilirəm ki, Toplum TV hər hansı cinayət işinə səbəb ola biləcək, hüquqa zidd addım atmayıb və heç bir hüquqa əsas verməyib hər hansı bir cinayət işi üçün. Və əgər hər hansı bir cinayət işi açılırsa, Toplum TV-nin ofisini mühürləyəcək qədər ciddi bir cinayətdən söhbət gedirsə, bu tamamilə uydurmadır və yeganə məqsəd ölkədə tənqidi fikirlərin səslənməsi üçün mövcud olan tək düz platformalardan birini qapatmaqdır. Yəni, mövzu budur, cəhd bunadır və bizim stajyorlar, təlim keçən müxbirlər və s. hamısı gənc jurnalistlərlə işləyirik. Təsəvvür eləyin ki, bu jurnalistlərin dövləti və vətəni haqqında təsəvvürləri necə formalaşır bütün bunlardan sonra. Nə qədər əməkdaşı saxlanılıb ümumilikdə? Dəqiq siyahısını bilmirik. Hələ ki, 9 nəfərin siyahısını tutmuşuq. Dəqiq amma bilmirik, bəlkə də daha artıqdır. Və onların arasında...